Rayonumuz olan vəziyyət haqqında danışmaq istəyərdim ki, Naringo rayonunda bugünkü siyasi durum nə vəziyyətdədir? Parlament seçkilərində biz Saakaşvili rejiminə qarşı çıxış edən müddətdə bizlə bərabər çalışan insanların hamısı kənarda qaldı. Yeni gələn hakimiyyət bir iki aydır cənab Topçuçvili Marinolə Qanqöbeli təyin olundu. O təyin olunan müddətdə özünün komandasını yığdı. Hansı ki, onlar heç biri nə parlament seçkilərində, nə prezident seçkilərində iştirak eləməmişdilər. Hansı yolla, nə yolla seçildilər, o xalqa məlumdur. Bu müddət ərzində, bir il iki ay müddət ərzində rayonda görülən işlər demək olar ki, bərbat vəziyyətdədir. Məsələn, biz öz kəndimizi götürəsək, şəxsən mənim özüm Qanqabeli nümayəndəsinə, kənd sənətli nümayəndəsi Əskər Osmailə dəfələrindən xahiş elədim ki, müəyyən yerlərdə zibil xanalar yığılıbdır, üfünət iyib baş alıb gedib, onu təmizləmək lazımdır. Buna baxmayaraq, Topçuçvilinin özü də söz verdi, ancaq bugünə qədər həmin zibil xanalar təmizlənməyibdir. Necə demək olar ki, kəndə ayrılan dövlət tərəfindən pul ayrılır. O pullar 124 min lari pul ayrılmışdı, müəyyən işlər görülməli idi. Topçuçvili öz saytında yazır ki, müəyyən küçələrə tam asfaltlaşmışam. Məsələn, o küçələrdən biri İdris Zeynalov küçəsi. Orada tam məsuliyyətlə deyə bilərəm ki, heç bir iş görülməyibdir. Başqa üç küçənin adını çəkir, orada da yalnız 2-3 metrə yol asfalt kənarında asfaltlanıb, küçə eyni vəziyyətdədir, asfaltlanmayıbdır. Ondan sonra pullar hara xərcləndi, məlum deyil, mənası yerlərə xərclənirlər. Ona görə səhsləsiz insanları seçib vəzifəyə qoyurlar, onlar bacarmır ki, hansı iş görmək lazımdır. Ümumiyyətlə, bunu belə demək olar ki, bugünkü hakimiyyət biz nə qədər dəstəkləyirik, bugün də dəstəkləyirik, ancaq görülən işlər bizi yaratmır. Məktəblərimiz haqqında demək olar ki, çox bir məktəblərimiz bərbat haldadır. Qış qapının ağzını kəsibdir, məktəblər təmir olunmuyubdur. Məsələn, bizim Qızılazı kəndində iki saylı Natamın orta məktəb 1986-cı ildən bəri təmir olunmuyubdur. Neçə dəfələrlə xahiş eləmişik, cənab Topçuçviliyə, Təhsil və Elm Nazirliyinə məktub yazmışıq, xahiş eləmişik, heç bir ölçü götürülmüyübdür. Bugün onun nəticəsidir ki, bugün birinci sinifə 3 nəfər şagird gəlibdir. Bu nəyi göstərir? Bu onu göstərir ki, bizim məktəblər gələcəkdə nə vəziyyətdə olacaqdır. Bu müəllimlər işsiz qalacaqdır. Ondan sonra məktəblərimizdə demək olar ki, kadr çatışmamazlığı var. Biz istəyərdik ki, indi dövlət dilini, gürcü dilini öyrənmək üçün bizə gürcü müəllimləri göndərirlər. Əksəriyyəti onlar şərtsizdirlər, o göndərilən kadrlar, demək olar ki, yaratmaz kadrlardır. Ona görə ki, onlar Azərbaycan dilini bilmir. Azərbaycan dilini bilməyən gürcü müəllimləri gürcü dilində bizim uşaqlara öyrətməyi çətin məsələdir. Onunla bərabər dərsliklərə nəzər salsaq, dərsliklərdə də çox səhvlər var. Məsələn, 7-ci sinif tarix kitabında belə bir mövzu var ki, güya ki, biz Azərbaycanlılar 12-ci əsrdə Xəzər yanı ətraflara gəlmiş, Azərbaycan yaranıbdır. Biz Gürcüstanın köklü vətəndaşlarıyıq, Gürcüstanın öz doğma vətənimizdir, Gürcüstan bizim. Biz Gürcüstanı öz doğma vətənimiz kimi sevirik, başqa Gürcüstanda yaşayan vətəndaşlar kimi. İstəyərdik ki, yaxşı olardı ki, Elm və Təhsil Naziri ali məktəblərdə Azərbaycan dilinin tədrisinə yer versinlər. Bu məsələ bizə gələcəkdə bizim uşaqların, şagirdlərin, tələbələrin savadlanması üçün vacibdir. Ümumi, bu yaxın günlərdə bizim kəndin yaxşı bir
oğlu Baba Kişiyev Pərisxan meçidimiz dam örtüyü dəyişdirib, meçidi bərpa eləmək istəyirdi, meçidi təmir elətdirmək istəyirdi. Ancaq onun meçidə kümbəz qoymaq istəyirdilər ki, o əsl öz meçid, məscid vicdini alsın. Buna baxmayaraq ona icazə vermədilər. Sakrabulun sədri Nəbi müəllim, Cənab Topçişvili və kənd nümayəndə heyətinin Səlahəddin nümayəndəsi gəldilər meçidə, dedilər ki, bu olmaz. Biz başa düşə bilmirik ki, nə üçün, nədən ötürü bu işə icazə vermədilər. Yəni biz dinimizə hörmət bəslədiyimiz insanları, onların bizə bu cür münasibətini heç cür anlamaq mümkün deyil. Ümumi bizim parlament deputatlarına gəlincə nə deyərdik? Onlar bizim bu işdə, mən şəxsən Mahir Dərziyə müraciət elədim. Mahir Dərziyə dedim, mən kömək eləyərəm, ancaq bir köməkli göstərmədim. Əli Mahmədova gəldikcə, o ümumiyyətlə özü dindar olmaqla bu işə təkan verməkdən bu işə əngəl törətdi. Başa düşə bilmirəm ki, bu hansı deputatlar ki, bizim xalq tərəfindən seçilməmiş deputatlardır. Onlar özlərə, deməli, partiya çoxundan parlamentə düşmən deputatlardır, ona görə də xalqın məsələsində məşğul olmurlar. Hansı ki, problemlər var, heç bir problemlərlə, demək olar ki, bu iki il, üçüncü ilə keçibdir. Bir dəfə gəlib, onları bizlə bərabər parlament seçkisində bizlə bərabər iştirak elədi. Artıq demək olar ki, müəyyən məsələlərlə müraciət edəndə heç bir məsələlərə reaksiya göstərmirlər. Biz gələcəkdə istərdik ki, bizim xalqın içindən doğrudan da xalqını sevən, xalqını hörmət bəsləyən namizədlərimizi irəli çəkək, irəli getsin ki, oğlan xalqın qeydinə qalsınlar. Vəziyyət bu dərəcəyə çatıbdır ki, mən tam məsuliyyətlə deyə bilərəm ki, Mariyonli Sakarabinin deputatlarının 98%-i kartlı o sinifada iştirak edilməyən insanlar olubdur. Onlar hansı təsadüfü, hansı yollarla da gəlib oraya düşüblər. Ona görə də ki, bugün göstərir ki, bugünkü vəziyyətdə hazır ki, kətlərdə bərbat vəziyyətlərdir. Yollarımız, su çatışmamazlığı, məsələləri həll etməkdə aciz qalıblar.